Görürsə, bir şənliklərində iştirak edək ki, konkret müğənlərin özünün dəyəri var, yoxsa ümumi hamı üçün şəhər, bölgə müğənlərinə söhbət gedir? Yox, özü birisi ki, məsələn, Bakıdan dəvət alan müğənlərin lap sənətinə boyda olu olsun, işimin xətrinə dəyməz elə bilirlər. Sənəti var, yoxdur. Oradan gəlirsə, cəmaat ona istədiyini ödəyir. Amma indi Bakıda həm müğənlilərin də çox rayonlarımızdan gedib, da gizlətməyək. Böyük əksəriyyəti rayonlarımızda ən populyarlardan tutmuş, ən o sadələrinə qədər. Amma nədənsə bir balaca rayonlara, bölgələrə diqqət bəzən gedirsən, valla mən açığım deyim, elə bilirəm həmkarlarımın xətrinə dəyməz, çoxları da mən fikirləri. Bəzən gedirsən, bölgədən gələn müğənni, Bakıdan gələn müğənnidən istər səs baxımından, istər qabiliyyət baxımından, avazın şirinliyi, zadı var da, yəni bu baxımdan görürsən ki, bölgə müğənniləri heç də geri qalmırlar. Ancaq dəyərləndirmə baxımından görürsən ki, o nə formada oxuyur, oxusun, oradan gəlibsə pulları gedir. Siz deyirsə, bir deyək ki, şəhərimizdə, onun ətraf bölgələrdə bir müğənninin turədə iştirak ki, hansı civarda dəyişir? Minimal, maksimal. Söhbət müğənnidən gedir. Mən başa düşürəm, ansambuldan da işləyirə təkdir. Ansambuldan birlikdə? Yaxud tək. Tək indi mən... Yəni minimum dəyərə nəsidən başlayır da? Tək və... Yəqin ki, buradan gedən müğənni ən azı 200 manatdan, yəqin ki, gənclər nəzərə tutulan, 200 manatdan gedirlər, gedir 500-600-ə qədər. Qiymətləndirən bölgələrimiz də var. O baxır o müğənninin bacarığına. Ansambul da daxildir mi o? Yox, ansambul gedəndə artıq. Bəs ansambulda neçə qəşəyə gəlir təxminən? Mingəçevirdə 800 min manat. Biraz kənara çıxanda görsən, başqa məzənnədir. Amma qiymətləndirənlər var. Sonda bir sual vermək istəyirəm. Çoxları belə hesab edir ki, Nərman Mingəçevirli o Respublika... Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Meyli idi, yəni bəstəkar musiqilərinə, kliplər filan. Yəni, yerli əhəm, belə deyək ki, səviyyədə fəaliyyət göstərən müğənnilərin populyarlaşmağa meylinin az olması nə ilə əlaqədədir? Ha, indi bilirsiniz ki... Nərman Mingəçevirdən sonra deyirlər, bələnə dayanıb. Bəli. Allah ona rəhmət eləsin. Həm dostumuz idi, həm həmkarımız idi, həm çox gözəl müğənni idi, gizlətməyəcəm, açığım deyim ki, çox gözəl və Mingəçeviri də öz adı ilə tanıdırdı hər yerdə. Mingəçeviri tanıdan çox insanlar var, yəni müğənni kimi o daha çox xallanırdı insanlar arasında, bir daha cənnət məkan olsun yeri. Hər şey maddi duruma bağlıdır, indi televiziyalar bilirsiniz ki, ödənişlidir, bəzən sənət qalır bir tərəfdə, özünüz yaqın ki, baxır sefirlərə. Həmkarlarınız da bizdən inciməz, mənim həmkarlarım da inciməz. Bir də görsəniz ki, heç layiq olmayan bir adam, amma maddi durumu yuxarıdadır. Gəlir televiziyanı zəbd edir, həftələrlə oradan çıxmır, amma qabiliyyəti, bacarıq olan qalır qıraqda. Bir şeir var, əgər icazə versəyiz, Rasim Kərimli yazıb, deyir, yetirin dərdimi naşı təbibə, deyin ki, dərmanı düz verilmədi. Sərraflar əlindən düşməyən zərə miskər bazarında üz verilmədi. Sonunda deyir ki, Rasim, tək olanda hünər də laldı, yalqızın əlacı cümana qaldı, qağa qırıldadı, mükafat aldı, biçara bülbülə söz verilmədi. İndi bəzi hallarda üstələyir o layiq olmayanlar, layiq olanları söhbət məndən getmir, ümumiyyətlə. Nəinki Mingəçevirdə, Azərbaycanın bütün bölgələrində istedadlar var, özə çox gözəl istedadlar var. Ancaq gedib Bakıya çıxmaq üçün, o televiziyalara ayaq açmaq üçün onların maddi durumu aşağıdır. Müəllimliyi eləyənlər də var, eləməyənlər. Mingəçevirdə valla indi siz də Mingəçevirdə olursunuz həm xeyir işlərdə, həm belə məktəblərə gedib bilirəm ki, çəklişlər eləyirsiniz. Görürsünüz da müğənnilərimizin qabiliyyətini. Yəni o qabiliyyətlə hara düşün getmək olar. Amma maddi durum, Allah yetirsin, hamısı geçsinlər.